Salam əziz şagirdlərim. Mən bu gün sizə Türkiyə Diyanət Vəqfi Bakı Türk Liseyinə hazırlaşanlar üçün riyaziyyatdan 5-ci sinif üzrə mövzuları izah edəcəm. Uğurlar arzulayıram hər birinizə. Başlayırıq qarşı-qarşıya hərəkət mövzusundan. Birinci suala bax əziz şagirdlər. Demək, iki şəhərdən qarşı-qarşıya eyni zamanda iki avtomobil yola düşdü və 4 saatdan sonra görüşdülər. Avtomobillərdən birinin sürəti 42, digərinin 45 olarsa, şəhərlər arasındakı məsafəni tapın. Demək, yadımıza salaq ki, qarşı-qarşıya sürət olanda sürətlər toplanır və gedilən zamana vurulur, məsafəni tapırlar. Yəni, olacaq belə. 42 üstə gəl 45, vurulsun 4. 42 ilə 45-i toplayanda 87, 4-ə də vuranda 348. Demək, iki şəhər arasında məsafə 348 kilometr olub. İkinci sualda eyni ilə onun kimidir. İkinci sualda da bir avtomobillərdən birinin sürəti 32-dir, digərininki 55. Onda 32 ilə 55-i toplayacaq, üzərinə vuracaq 3-ə. Bu da 87 vur 3. Deməli, 240 o da 21 edir, 261 kilometr. Eyni zamanda 3-cü, 4-cü, 5-ci suallar da bu şəkildədir. Ta 7-10-cu suala qədər. 11-ci suala bax, əziz uşaqlar. Deməkdir, aralarındakı məsafə 800 olan iki şəhərdən eyni zamanda qarşı-qarşı iki avtobus yola düşdü. Onlar 5 saatdan sonra görüşdülər. 5 saatdan sonra görüşürlərsə, biz tapaq görək birinci olaraq. Onlar 1 saata, yəni nə qədər yol gedib? 800-ü böləcəyi 5-ə, elir 160. Yəni onlar hər 1 saatda 160 kilometr yol gediblər. 1 saatda gedilən yol əslində onun sürəti deməkdir. Yəni, sürətlər cəmi 1 saatda nə qədər imiş? 160 imiş. Birincinin sürəti 75 olarsa, ikinciyə nə qədər qalır? İkincini də tapmaq üçün 160-dan 75-i çıxacaq. O deyilər 85 kilometr saat. Demək, uşaqlar, 11-ci sualın həlli bu cür həll olunacaq. Baxaq 12-ci suala. 12-ci sualda da aralarındakı məsafə 720-dir. 8 saatdan sonra görüşüblərsə, 720-ni bölürük 8-ə. Tapırıq ki, onlar 1 saatda 90 kilometr yol gediblər. 1 saatda 90 kilometr gediblərsə, yəni sürət 90 kilometr bölünmüş saatdır. Birinin sürəti 36 olarsa, digərinə qalır? Həmin digərini tapmaq üçün 90-dan 36-nı çıxırıq, o deyir 54 kilometr saat. Yəni, ikinci avtobusun sürəti uşaqlar 54 kilometr saat olar. Eyni zamanda 13-dən yəni 13-14-də bu tiplidir. Ta getdi 21-ci suala qədər. 21-ci sual gördüyümüz kimi şərti fərqlənir. Öncə 21-ci suala baxacaq. Deyir, aralarındakı məsafə 506-dır. İki limandan qarşı-qarşı iki cəmi yola düşüb. Birinin sürəti 42-dir, digərinin sürəti 35 olarsa, 5 saatdan sonra cəmlər arasında qalan məsafəni tapın. Demək, uşaqlar, bunu belə çəkək. Bu şəkildədir. Ümumi yol 506 kilometrdir. Bir cəmi gəlir saatda 42 ilə, öbürsü gəlir 35 ilə. Bunlar gəlirlər, hər dəsə bu hissələrdə bir yerlərdə dayanırlar. Və 5 saat gəlirlər, indi bizdən bu arada qalan məsafəni istəyir. Onda nə edəcəyik? 42 ilə 35-i toplayacaq. Yəni, saatda bunlar gəlirlər 77 kilometr. Vuracaq 5-ə, çünki 5 saat gəliblər. 350 da 35 eləyir, 385. Demək, bunlar gediblər 385 kilometr. Onda nə qədər yol qalıbdır arada? 506-dan da, demək, 385-i çıxacaq, cavabı yazacaq. Bu da eləyər 121. 121 kilometr arada məsafə qalar. Bu şəkildə şəkildər. İndi baxaq 22-ci suala. 22-ci sualda eyni ilə onun kimidir. Birinin sürəti 37, digərinki 45. Ona görə 32 ilə 45-i toplayıb vururuq 3-ə. 3 saatda gedilən yolu tapmaqdan ötərim.
Bu da eləyər 77 vur 100, eləyər 231. Yəni 3 saat 231 yol gedib, kilometr yol gediblər. Ona görə də 384-dən 231-i çıxanda arada qalan məsafəni tapmış olacağıq. O da eləyir 153 kilometr. Bu şəkildə əsəcəkdən. Digər məsələlər də o tiplidir. Keçirik. Deməli, 31-ci sualım. Gördüyümüz kimi 31-ci məsələnin şərti fərqlənir digərlərindən. 31-ci sualı oxuyuram siz üçün. Aralarındakı məsafə 867 olan iki şəhərdən eyni zamanda qarşı-qarşıya minik və yük avtomobili yola düşdü. Minik avtomobilin sürəti 87, digərininki 74 olarsa, neçə saat sonra avtomobil arasında məsafə 62 kilometr qalacaq. Demək uşaqlar, ümumi məsafəmiz 867 kilometrdir. İki şəhərdən qarşı-qarşıya minik və yük avtomobili yola düşüb. Demək, birinin sürəti 87-dir, digərinin sürəti 74-dür. Və onlar gəliblər müəyyən bir məsafəni, buranı gəlməyiblər. Həmin bu 62 kilometr yol arada qalıb. Ona görə onu getməyiblər deyə 867-dən 62-ni çıxırıq. Çıxanda edir 805 kilometr. Yəni bu iki avtomobil cəmi yol gediblər 805 kilometr. İndi gəlin görək bunun neçə saata gedibdir. Ona görə də neçə saatı tapmaq üçün əvvəlcə 1 saatda gedilən sürətlər cəmini tapacağıq. Bu 87 gedib, bu 74 gedibsə, 87 ilə 74-ü toplayacağıq, eləyir 161 kilometr. Yəni bunlar 1 saata 161 kilometr yol gedirsə, onda 805 kilometr neçə saata gedəcək? Bunu tapmaq üçün 805-i bölürük 161-ə. O da eləyir 5. Yəni 5 saat əziz uşaqlar. Aydın da bu. Neynədir? Əməliyyat olaraq belə elədik. Birinci 867-dən arada qalan məsafəni çıxdıq. Gedilən yolu tapdıq. Sonra 1 saata gedilən yolu tapdıq ki, 161 kilometrdir. Bu yolu ümumi saatda 161 getməklə neçə saata gedər? Onu da tapmaq üçün ümumi yolu 1 saatda gedilən yola bölürük və tapırıq ki, cavab 5 saatdır. Sonra baxaq 32-ci suala. 32-ci sual da eyni ilə onun kimidir. Demək uşaqlar, 806 kilometr məsafədən 96-sını getməyib. Ona görə 806-dan 96-nı çıxırıq, qalır. Demək 710, düzdürmü? Və birinin sürəti 74, birinin sürəti 68 olarsa, 74 ilə 68-i toplayacağıq, alır 142. 1 saatte 142 gedibsə, ümumi 710-u neçə saata gedər? 710-u bölürük 142-yə, tapırıq ki, yenə 5 saata. Belə uşaqlar. Bunlar da o tiplidir. Öz biz baxıb yazarsınız. Tərc etdi 41-ci sual fərqlidir. 41-ci sual işləyəcəyim. 41-ci sualda nə deyir bizə? Deyir, iki şəhərdən qarşı-qarşı sürətləri saatda 65 və saatda 72 olan iki avtomobil hərəkətə başladı. 3 saat sonra aralarında qalan məsafə 124 olarsa, şəhərlər arasındakı məsafəni tapın. Demək, şagirdlər, 3 saatdan sonra bunların arasında məsafədə qalıbdır. Demək, şəhərlər arasında məsafə daha çoxdur. Bildiyimiz kimi yenə qarşı-qarşıya gəlirlər. Birinin sürəti 65-dir, digərinin sürəti 72-dir. 3 saat gəliblər. Müəyyən bir yerlərə gəlib çatıblar 3 saat ərzində. Sonra görürlər ki, burada hələ 124 kilometr gedilməmiş yol qalıb. Deməli, ümumi yolu soruşursa bizdən, bunların getdiyi yolun üzərinə bu 124 də gələcək ki, ümumi iki şəhər arasında məsafəni tapaq. Ona görə də 65 ilə 72-ni toplayırıq. 1 saatdə gedilən sürət bu qədərdir. Vururuq 3-ə, 3 saatdə gedilən yolu tapmaq üçün. Demək, 65-in üstə 72 gələndə 137, 3-ə vuranda, deməli, 1, 2 yadda, 39, o da 2, 411. 411 gediblər və 124 də getməyiblər. Ona görə 411-in üstünə 124-ü gəlirik, edir 535 kilometr. Demək ki, şəhər arasında məsafə nə qədər imiş uşaqlar? 535 kilometr. Bu şəkildə. Sonra baxaq 42-ci suala. Yenə deməli biri 68 gedib, biri 77. 68 ilə 77-ni toplayacağıq.
Burası yok, 4 saate Cüre Camii'ne kadar yol gidipler. Bunları toplayan da 145 vur 4. O delir 580. Ve arada mesafe de 24 kalıpsa ümumi yolu tapanda 580 üzerine 24 gelir. O dedir 604. Biraz uşaqlar. Bu diğer çalışmalar da eyni tiplidir. Ta gedirik 51-ci suala kadar. Ora kadar özümüz işleyersiz uşaqlar. 51-ci suala bakayım. Deyir, aralarındaki mesafe 505 km olan iki şehirden karşı karşı birinin saatte 65 olan iki avtomaşının her işi de başladı. 3 saat sonra aralarındaki kalan mesafe 124 olarsa diğer avtomaşının süratini tapın. Demek şacirler, ümumi 505 yoldu. Düzdü mü? Hemen bu 505 km yoldan demek karşı karşıya gelirler. Birinin sürəti 65'ti. Digərinin sürətini bilmirik. X olacaq. Düzdür mü? 3 saatdan sonra aralarında qalan məsafə 124. Bu 124 getməyiblər də. Ona görə bu 505-dən 124-ü çıxırıq. Düzdür mü? Bu da eləyir 381. Yəni 381 kilometr yol gediblər. Neçə saata? 3 saata. Ona görə 381-i bölürəm 3-ə. Tapıram ki, 1 saatda cəmi nə qədər yol gedilib. Bu elə də 127 kilometr. Birinin sürəti 65 olarsa, digərinə nə qədər qalır? Həmin o x-i tapmaq üçün 127-dən 65-i çıxıram. 65-i çıxıram. Alıram ki, cavab 62-dir. Demək, digərinin də sürəti 62-dir. Aydındır məhz uşaqlar. Əslində, bunu tənliklə də həll eləyə bilərsiniz. Tənliklə necə olur? Yazırsınız 65, üstəgəl x. Vurulsun 3, üstəgəl 127, bərabər 505. Diqqətlə baxsaq, əslində biz bu tənliyi həll eləmişik. Onsuz da 505-dən əvvəl 127 çıxmışıq. Daha doğrusu 124. 124 çıxmışıq. Bölmüşük 3-ə. Ondan sonra da alınan cavabdan 65 çıxmış. Amma belə yazmaq daha rahatdır. Necə istəyirsiniz? Hər iki yolla düzdür uşaqlar. Digər 52-ci çalışmada onun kimi de. Deməli, neyləyəcəyik? İlk öncə 1276-dan 92-ni çıxacağıq. Çünki onu getməyib. 1276-dan çıxırıq 92-ni. Demək, alınır 4, 8, bu da 11. Birini verib də orada qalıb 1. Bunu 8 saata gedib 1184-ü böləcəyik 8-ə. 11-in içində 8 bir dəfə, 38-in içində 4 dəfə, 64-ün içində 8. Deməli, uşaqlar, 8 saata 1184 gedibsə, 1 saatda tapmaq üçün 1184-ü böldük 8-ə, aldıq ki, 1 saata cəmi 148 yol gedilib. Bunun 1 saata 92-sini birinci avtomobil gedibsə, ikinciyə nə qədər qalır? Onu da tapmaq üçün 148-dən 92-ni çıxırıq, alırıq ki, 56. Yəni, digər avtomobil saatda 56 kilometr yol gedib. Digərlər də onun kimidir uşaqlar. Özünüz baxıb yazarsınız. Baxaq görək, başqa tip misal var mı? Xeyr, hamısı elədir. Ona görə də keçirik eyni istiqamətli hərəkətə. Demək, eyni istiqamətli hərəkət olduqda uşaqlar sürətlər çıxılır. Yadda saxlayın. Yəni, məsəl üçün, biri gedirsə, o birisi də onun arxasıca gedir. Arasındakı məsafəni tapmaq üçün birincinin getdiyi yoldan ikincinin getdiyi yolu çıxmaq lazımdır. İndi baxaq birinci suala. Demək, deyir ki, eyni məntəqədən, eyni vaxtda, eyni istiqamətə hərəkətə başlayan velosipedçilərdən birinin sürəti saatda 12, digərinin sürəti isə 15 kilometrdir. Biri 15 gedib, biri 12. Yəni, buradan birazdan 15-dir, bu birisi də gedib 12. Onda arada qalan məsafə 3-dür. Yəni, bunların sürətləri fərqi saatda 3 olarsa, 3 saata nə qədər olacaq? 15-dən 12-ni çıxırıq, vururuq saata. O da eləyir 9. Aydındır mı? 1 saatda sürət fərqini tapırıq həmişə. 15-dən 12-ni çıxdıq 3. 3-ü də vurduq zamana ki, yolu tapaq. Belə. Baxaq ikinci suala. Eyni ilə bunun kimidir. Birinin sürəti saatda 21-dir, digərinin ki 35. Ona görə 35-dən 21-i çıxırıq. 1 saatda tapırıq ki, sürətlər fərqi 14-dür. Onu da vururuq 4-ə. 14 vur 4 edər 56. Yəni, uşaqlar,
İki şəhər velosipedçilər arasında qalan məsafə 4 saatdan sonra 56 kilometr olacaq. Digərləri də bunun kimidir. Məsələn, baxaq 6-ya. Birinin sürəti 13-dür, digərininki 18. 1 saatdə sürət fərqi 5-dir. 5-i də vuracaq 6-ya, eləyər 30. Bu tiplidir. Ta gedirik. Deməli, 11-ci suala. Çünki digərləri eyni tiplidir. 11-ci suala baxaq. Eyni məntəqədən, eyni vaxtda, eyni istiqamətdə hərəkətə başlayan velosipedçilərdən birinin sürəti saatda 12 kilometrdir. 3 saatdan sonra velosipedçilər arasında məsafə 9 olarsa, ikinci velosipedçinin sürətini tapın. Burada yazacaq həmişə ki, hansı çoxdur. İkinci velosipedçinin sürəti daha çoxdur. Demək uşaqlar, yadınızda saxlayın ki, hansının sürəti çoxdursa, və ikincinin sürəti daha çoxdursa üstünə gələcəyik. Amma desə ki, azdır, çıxacaq. Onu qeyd edin bir yerdə. İndi deyəcəm o nə olan şeydir. Bax, elə bil ki, 3 saat sonra arasında məsafə 9 olubsa, həmişə gedilən yolu bölürük saata, zamana yəni. 9-u bölürük 3-ə, eləyir 3. Yəni, bunların 1 saatda sürət fərqi 3-dür. Yəni, ya x-dən 10 içinə çıxıblar 3 eləyib, ya da 12-dən x-ə çıxıblar 3 eləyib. Düzdür mü? Ya x 15'dir ya da 9'dur. İndi deyirsə ki, əgər ikincinin sürəti çoxdur, deməli çoxu götürəcək, 15'i götürəcək. Ona görə həmin bax bu 12'nin üzərinə bu 3'ü gələcək. Aydın mı? Yəni bunlara ehtiyac yoxdur. Bunu başa salmaq için dedim sizə. Demək ne nədir? 9'u böldük 3'ə. Elə də 3, 3'dən də 12'ni topladıq ki, 15. Yəni 15 imiş ki, 15'dən 12'ni çıxıblar 3, 3'ü də 3'ə vurublar 9. Bu şəkildə. İndi ikinciyə baxaq, yəni 12-ci suala. 4 saatdan sonra velosipedçilər arasında məsafə 28 olarsa, yenə 28-i bölürük 4-ə. Tapırıq ki, 1 saatdə sürət fərqləri 7-dir. Düzdür mü? İndi demən nədənsə 21 çıxıblar alıb 7. Onda o nəyisə tapmaq üçün 21-in üstünə 7-ni gəlirik. Yəni 28 imiş ki, uşaqlar. 28'den 21'i çıxıblar, vurublar 4'e alınıbdır. Həmin bu 28 kilometr. Yaxşı mı? Yəni çoxdur dedi. Ona görə 21'in üstüne həmin buradan alınmış, bölünmədən alınmış cavabı gəldik. 13. suala baxaq. 13'de indi deyir ki, ikincinin sürəti daha azdır. Onda çıxacaq. Demək 2 saatdan sonra arada məsafə 26 olubsa, 26'nı bölürük 2'ye. Tapırıq ki, 1 saatdə sürətlər fərqi nə qədərdir? 13. 13-dürsə, 32-dən nəsə çıxıblar, alıblar 13. Deməli, o nəyisə tapmaq üçün 32-dən 13-ü çıxırıq, 19. Demək, ikinci sürəti 19 imiş ki, uşaqlar, 32-dən 19-u çıxıb 2-yə vuranda 26 eləsin. Aydın da azdır deyə, dedi deyə çıxdıq. Bu da həmçinin. 30'u böləcəyik 3'e 11, 27'den 11 çıxacağız 16. Bu şekilde. Məsələn, çoxdur dedi de, deyende de 30'u bölürük 6'ya. Elir 5, 13'ün üstüne 5 gəlirik. Tapırıq ki, ikincinin sürəti 18 imiş. Bu şekilde bunlar eyni tiplidir. Ya, yəqin ki, başa düşdünüz özünüz. Keçirik 21. suala. 21. sual fərqli şərti. Ona görə oxuyuram. Demək deyir ki, sürəti 90 km saat olan avtomobil, sürəti 115 km olan avtomobildən 75 km qabaqdadır. İndi eyni istiqamətdə hərəkət edən bu avtomobillər arasında məsafə 4 saatdan sonra neçə kilometr olacaq? Uşaqlar, yadda saxlayın. Həmişə sürəti çox olan arxada olmalıdır ki, ona gəlib çata bilsin. Əgər sürəti çox olan qabaqdadırsa, o getdikcə uzaqlaşacaq. Çünki sürəti az olan ona heç vaxt çatmayacaq. Bunu da bir qeyd olaraq dedim. Əslində məsələyə hələ ki aidiyyatı yoxdur. İndi baxaq görək bunların öz aralarında sürət fərqi nə qədərdir. Demək uşaqlar 90 ilə 115-in fərqini tapırıq. Yəni 115-dən 90 çıxırıq. Alınır ki 25. Yəni, bunların saatda arasındakı qalan məsafə, 1 saatda ara qalan məsafə 25 kilometrdir. Bunda 4 saata nə qədər olacaq? 4-ü vururuq 25-ə. Yəni, 100. Bunların arasında qalan məsafə 4 saatdan sonra 100 kilometr olacaq. Bu birinci qabaqda da 75.
Bu elə bir ki 75 qabaqdaydı. Bu buradadır, məsəlsin. Bu da buradan başlayıb daha hərəkətə. İndi bu 100 gəlib çatıb bura. Burada da 75 bu qabaqdaydı. Onda buranı necə tapırlar? 100-dən 75-i çıxırlar. Aydındır. Çünki arxadakı sürətlidir. O yəni bildiniz necə gəlir, ötür də o 75-i keçir, hələ bir 25 də gəlir qabağa. Ki arasında qalan məsafə 100 olur. Demək neylədik? Əvvəl sürət fərqini tapdıq. 115-dən 90 çıxdıq. Vurduq zamana. Yəni tapdıq ki 4 saata 100 kilometr ara fərqi var. Və o 100-ün də 75-ini biri o birisindən qabaqda olduğuna görə çıxdıq. Qaldı 25. Bu şəkildə. Bir şey də yadınızda saxlayın ki, bax bu arxadakı 100 keçib də qabağa. Əgər arxadakının sürəti az olsaydı, arxadakı 115 yox, 90 olsaydı, onda 100'ün üstüne 75 gələcəkdi. Yəni bunun içinde səhv eləmirəmsə bir dənə elə çalışma var. İndi ona da çatanda işləyəcəyik. Mən deyəcəm o hansıdır. De, baxın 28-ci çalışmada uşaqlar 28-ci çalışmada sürəti çox olan daha qabaqdadır. Fikir verin. Yəni bu daha da uzaqlaşacaq. Bayaqdan 95 qabaqdaydı. İndi 5 saatte de müəyyən qədər qabağa gedəcək. Onda arasında qalan məsafə çoxalır. Başa düşürsünüz necə? Bu 100 gedən, onsuz da çox gedir. 86 gedəndən. Düzdür mü? Hələ bir onların arasında da məsafə var da. Bax, məsəl üçün 100-dən 86 çıxırıq. 100-dən 86 çıxırıq, eləyir 14. Saatda 14 qabaqdadır. 5 saatə nə qədər olacaq? 14-ü vurur 5-ə. Eləyir 70. Yəni bu 100-dən gedən 70 uzaqlaşıb. Baxın, arasında məsafə bu qədər idi. Bu başladı 100-dən getməyə. Buradakı da başlayıbdı 86 ilə getməyə. Bu 70 qabaqdadır. Bayaq da 95 qabaqdaydı. Ona görə onlar daha da böyür deyə 95 ilə 70-i toplayacaqsınız. İndi ora çatanda bir daha izah eləyəcəm. İndi baxaq 22-yə. 125-dən 95 çıxırıq. Tapırıq ki, 1 saatda ara məsafəsi 30-dur. 5 saata nə qədər olacaq? Vurur 5-ə, eləyir 150. Yəni 5 saata onlar arasında məsafə 150-dir. İndi deyir ki, 170 qabaqdadır. Ona görə 175, 170-dən 150 çıxırıq. Alırıq 20. Deməli 20 kilometr qabaqda olacaq. Bu şəkildə uşaqlar. Sonra baxaq 23-ə. 23-də də 120-dən 80 çıxacağıq 40. 40-ı vuracağıq 2-yə 80. Yəni arasındakı məsafə 80 oldu. Bayaqçı bundan 100 qabaqdaydı, elə bil 100 idi. 80-in gəldi də. Neçəsi qaldı arasında məsafə? Qaldı 20. 100-dən 80 çıxdıq. Bu şəkildə eynidir hamısı. Yəni sürətləri fərqini tapırıq, vururuq zamana, sonra bunların fərqini tapırıq. Çünki hamısında sürəti az olan daha qabaqdadır. Baxın, yəni sürəti 100 olan qabaqdadır deyə o arxadakı daha sürətlidir. Yəni gəlir ötür bunu və o getdiyi yoldan bunu çıxırıq. Ona görə çıxırıq. Yəni bunda sürəti çox olan qabaqdadır deyə o getdikcə biraz da uzaqlaşacaq deyə onda ara məsafəsi tapmaq üçün toplayacağıq. Yəni 100-dən 86 çıxırıq 14, vururuq 5-ə, elin 70. 70 ötdü onu. Bayaq da 95 qabağaydı deyə 70-dən də 95-i topladıq. Elədi 165. Bu şəkildə. Digərlər də eyni tiplidir. Bayaqçı kimilərdir. Yəni bir dənə 28 fərqlənir bunun içində. Üstünə gəlirsən. Qalanlarda çıxırsan. 105-dən 95 çıxdıq 10. 6 saata oldu 60. 87-dən də 60 çıxdıq. Qaldı 27. Belə uşaqlar, indi keçək əks istiqamətli hərəkətə. Əks istiqamətli hərəkətdə baxaq görək nə deyir. Birinci suala baxaq. Deyir, bir şəhərdən eyni zamanda iki avtomobil əks istiqamətdə yola düşdü. Yadda saxlayaq ki, əks istiqamətdə olanda da sürətlər toplanır, zamana vurulur və arasındakı məsafə tapılır. İndi avtomobillərdən birinin sürəti saatda 42 idi, digərinin sürəti isə saatda 45 olarsa, 3 saat sonra onların arasında qalan məsafəni tapır. Bu əks-istiqamətli hərəkət uşaqlar. Qarşı-qarşı hərəkət oxşuyur. Yaxşı, yəni demək olar ki, qaydalar eynidir.
42 ile 45'i toplayacağız. Tapacağız 1 saatte gedilen yolu. Vuracağız 3 saata. Yani 87'den vuracağız 3'e. O da eləyəcək 261. Yani 3 saat sonra olarsa mesafe ne kadardı? 261 kilometr. Eləcə də ikinci. Birinin sürəti 37, digərinki 40 olarsa toplayacağız, vuracağız 4'e. Bu da eləyəcək 77 vur 4. Bu da 280, o da 28 edər 308. Bu şəkildəyiz uşaqlar. Digərləri də eyni tiplidir. Özünüz taparsınız inşallah. Baxırıq, deməli, məsafə. 8-ci suala. 8-ci sualda sürət fərqlidir. Sürət yox, şərt fərqlidir. Bir şəhərdən eyni zamanda 2 avtomobil eyni istiqamətdə yola düşdü. 3 saat sonra olarsa məsafə 261 oldu. Birinin sürəti 42 olarsa ikincinin sürətini tap. Demək uşaqlar, 3 saat 261 gedibsə, 3 saata nə qədər gedib? 261 kilometr. Onda 1 saati tapmaq üçün 261-i bölürük 3-ə. Cavab çıxır 87. Deməli, 1 saata 87 kilometr yol gediblər. Birinci gedibsə 42, o birisi nə qədər gedəcək? 87-dən 42-nə çıxırıq, alırıq ki, o birisi də 1 saata 45 kilometr yol gedib. Yəni, ikinci sürəti saatda 45-dir. Sonra baxaq növbəti 9-cu suala. 308-i böləcəyik 4-ə. Cavab çıxacaq 77. Birinin sürəti 40-dirsə, digərinə də qalır 37. Bu şəkildə uşaqlar. Digərlər də eyni tiplidir. Özünüz həll edib taparsınız. Tərc etdi 15-ci suala. Demək, 15-ci sualı həll edəyəm. Deyir, aralarındakı məsafə 56-dır. İki limana eyni vaxtda eş istiqamətdə iki gəmi yola düşdü. Gəmlərdən birinin sürəti saatda 42, digərinin sürəti 35 olarsa, 5 saat sonra gəmlər arasında məsafəni tapın. Demək, uşaqlar bunun şəklini gözdən çəkək ki, başa düşəsiz. Neynirik? Aralarında məsafə 56-dır. Sonra biri gedir o tərəfə, biri də gedir bu tərəfə. Eş istiqamətdədir, dərsin adından göründüyü kimi. Bunun sürəti 42-dir. Digərinin sürəti 35-dir. Düzdür mü? Və bu 35 ilə 42 ilə gedir. 1 saata gedir 77-dir. Düzdür mü? Yəni 35 ilə 42 ilə topladıq. Elə də 77. Bəs 5 saata nə qədər gedər? Vuracaq 5-ə. 77-ni də vurarıq 5-ə. Elər 385. Aha. İndi bəs bunların arasında da məsafə var da 56. Ona görə o 56-nı da gəlirik 385-in üzərinə. Cavab da çıxır 441 kilometr. Bu şəkildə uşaqlar. Belə. İndi baxaq 16-cı suala. 16-cı sualda yenə aramızda məsafə var 38. Biri gedir bu tərəfə 32 ilə, biri gedir bu tərəfə 45 ilə. Bu 45 ilə 32-ni toplayırıq. 1 saata gedilən yolu tapırıq. 3 saata nə qədər gedər? Yenə bu neçə elədi? 77-ni vururuq 3-ə. Bu da elədi 231. Arasındakı məsafəni də gəlirik onun üzərinə. Bu da edəcək 269. Bu şəkildə uşaqlar belə. Digərlər də eyni tiplidir. Özünüz yazarsınız. Dərs saat sonra məsafəni tapın. Hə, 25-ci sual fərqlidir uşaqlar. Yəni, bunlar da hamısı oxşuyurlar şərtləri. Ona görə o birisi kimidir. Özünüz baxıb yazarsınız. Özünüzə də nəsə qalsın. 25-ci sual fərqlidir, oxuyuram. Bir aralarında məsafə 62 olan iki şəhərdən eyni zamanda eş istiqamətdə minik və yük avtomobil yola düşdü. Minik avtomobilin sürəti 87, yük avtomobilin sürəti saatda 75 kilometrdir. Neçə saat sonra avtomobil arasında qalan məsafə 867 kilometr olacaq. Demək uşaqlar,
Şəkli çəkək. Aralarında məsafə 62 kilometr olan istiqamətdə minik və yük avtomobili yola düşübdü. Gediblər, gediblər, axırda məlum olubdu ki, bunların arasındakı məsafə 867 kilometrdir. Amma bu 62-ni getməyiblər də, çünki buradan başlayıblar yola. Ona görə o 867-dən arada qalan məsafəni çıxırıq. Aydındırmı? 805 kilometr yol gediblər. İndi deyir ki, birinin sürəti 74 da birininki 87. Ona görə 74 ilə 87-ni toplayacağıq. Alınır 161. Yəni 1 saata 161 gedirlər. Onda neçə saatı tapmaq üçün 805-i bölürük 161-ə. O da eləyir 5 saat. Belədir uşaqlar. Bu şəkildə. Sonra baxaq. Deməli, 27-ci suala. Yenə arasındakı məsafə 69-dur. Bir neçə saatdan sonra ölçüb görürlər ki, 545-dir. Ona görə 545-dən 69-u çıxırıq. Demək, 6, bir yadda vermişdi 7, burada da qaldı 4. 476. Birinin sürəti 60 idi, digərinin ki 57. 62 ilə 57-ni toplayırıq. Alınır ki, 119, yəni 1 saatda 119 gedirlər. 1 saatda getdiyi yoldur. Ona görə 476-nı da bölürəm 119-a ki, görün bu ümumi yolu neçə saata gedir uşaqlar? 4 saata. Aydındır. Bu şəkildə. Digərlər də eyni tiplidir. Demək. Otuz beşinci suala qədər eyni gedir. İndi baxırıq 35-ci suala. Demək, sual belədir. İki məntəqədən eyni istiqamətdə, üzr istəyirəm, iki məntəqədən eyni zamanda eş istiqamətdə sürətləri saatda 42 və saatda 45 olan iki avtomobilin hərəkəti başladı. 3 saat sonra arandakı məsafə 318 olarsa, şəhərlər arasındakı məsafəni tapın. Demək, uşaqlar, iki məntəqədən eyni zamanda, bax, buradadır. Bir şəhər, məsələn, A şəhəri buradadır, B şəhəri burada. Bu gedibdir 42 ilə sağ tərəfə, bu da tutaq ki, gedibdir 45 ilə sol tərəfə. Sonra ölçüb görüblər ki, arada məsafə 318-dir. İndi şəhərlər burada arasında da məsafə var axı. Ona görə nə edəcəyik? 318-dən bunların getdiyi yolların cəmini çıxacaq. İndi baxaq görək, bunlar nə qədər yol gedib. 42 ilə 45-i toplayırıq. Uşaqlar vururuq 3-ə. 87-dən də 3-ə vuranda edir 261. 318-dən də 261 çıxırıq. Eləyir 57. Demək, şəhərlər arası qalan məsafə nə qədər imiş? 57 kilometr. Aydın oldu da neynədir? Neynədir? 45 ilə 42-ni toplayıb. Sürətləri toplayıb vurduq saata. Sonra ümumi məsafədən də onu çıxdıq. Belə. Baxaq 36-ya. Eyni tiplidir. Biri gedibdir saatda 37, digəri 40. 37 ilə 40-ı toplayırıq. Vururuq 4 saata. Demək 77 vurulsun 4. Bu deyilədi 308. 308 gediblər, amma məsafə 324 imiş. Deməli 324-dən də 308 çıxırıq ki, arada qalan məsafəni tapaq. O deyilir 16 kilometr. Şəhər arasında qalan məsafə 16 imiş əziz uşaqlar. Bu da belə. Yəqin ki, digərləri də eyni tiplidir. Şəhərlər arasında qalan məsafə targetdə 44-ə qədər. 44-cü sualı oxuyuram. Deyir, aralarındakı məsafə 55 olan iki şəhərdən eyni zamanda əks istiqamətdən birinin sürəti 45, digər iki avtomobilin hərəkətə başladı. 3 saat sonra onlar arasında məsafə 316 olarsa, digər avtomobilin sürətini tapın. Baxaq görək nə deyir uşaqlar. İki şəhər arasındakı məsafəmiz demək 55 kilometrdir. Düzdürmü? Əks istiqamətdə biri çıxıb o tərəfə gedib, biri çıxıb bu tərəfə gedibdir. Sonra ölçüblər ki, 3 saat gediblər. 3 saat sonra baxıblar ki, arasında qalan məsafə 316-ymiş uşaqlar. Amma bu 55-i getməyiblər də. Düzdürmü? Ona görə o 316-dan bu 55-i çıxırıq. Çıxanda neçə qalır? Demək, 261 kilometr. Düzdür.
3 saata gediblər də bu 261-i. Ona görə 3 saata böləcəyik bunu. Demək 261-i bölək 3-ə, eləsin 87 kilometr saat. Yəni sürətlər cəmi 87-dir. İndi deyir ki, birinin sürəti 45-dir. Birinin sürəti 45-sə o birisini necə tapırıq? 87-dən demək 45-i çıxırıq, o da eləyir 42. Aydındır. Bu da belə. Sonra baxaq 45-ci suala. Aralarındakı məsafə 12-dir. Ümumi 4 saatdan sonra olub 312. Ona görə o 312-dən arasında qalan məsafəni çıxırıq ki, təmiz gedilən yolu tapaq. 300 kilometr yol gedilib. Neçə saata? 4 saata. 300-ü bölürəm 4-ə. Cavab alınır 75 kilometr saat. Yəni sürətlər cəmi 75-dir. Birinin sürəti 40-dırsa, digərinə də qalır 35. Demək, ikincinin sürəti uşaqlar 35 kilometr saatdir. Sonra baxaq, məsəl üçün 47-ci suala. Aralarındakı məsafə 10-dur. Ən axırda 4 saatdan sonra olub 286. Ona görə 286-dan 10-u çıxıram ki, 276 yol gediblər. 276-nı bölürəm 4-ə. Tapıram ki, deməli 69-dur. 69-u da tapandan sonra birinin sürəti 35-dirsə, 35-i buradan çıxıram. Buna da qalır 34. Belə. Belə uşaqlar, birinci, yəni dördüncü sinifin təkrarını sizə izah elədim. Gördüyünüz kimi burada dərsin izahı var. Bunu yaxşı-yaxşı oxuyun. Sonra bu izah etdiyim məsələləri işləyin. Gördüyünüz kimi qarşı-qarşıya hərəkətdə sürətlər toplanır, vurulur zamana, yolu tapırlar. Gedilən yolu tapmaq üçün birinci ilə ikinci ilə getdiyi yolları topluyuruq. Zaman tapmaq üçün də ümumi məsafəni bölürük sürətlər cəminə. Biz bunları işlədik sizinlə. Yəni, bunlara vaxt getməsin deyə bir-bir danışmadım. Eyni istiqamətli yola çıxanda, deməli, yox, hələ ki qarşı-qarşıyan danışır. Qarşı-qarşıya bu qaydalarda öyrənirsiniz. Sonra baxırsınız əks istiqamətli hərəkətə, eyni istiqamətli hərəkətə. Dediyim kimi, eyni istiqamətdə də sürətlər çıxılırdı, vurulurdu, zamana gedilən yolu tapırdıq. Yəni, V1-in V2-dən böyük olduğunu ona görə vurgulayıb ki, sürəti böyük olandan sürəti kiçik olan çıxmaq olsun da, yəni böyükdən balacan çıxmaq olsun. Sonra da bildiyimiz kimi bu izahları işlədim. Və birinci yarım başlıqda var 60 sual, ikinci də var, deməli 30 sual. Bu birisində də var 51 sual. 30, 60, 51. Demək 141 sual var. Yəqin ki, etdiyim izahın sizə bir faydası olacaq. Digər mövzuların da izahını tezliklə verəcəm uşaqlar. Diqqətlə məni izləməyə qaçırmayın. Sağ olun, uğurlar.